gözəllərin bayrağı. Gör sənin sancıldığın neçə kənd var, şəhər var. Zəfər varsa sən varsan, sən varsansa zəfər var. Ürəkdə can da sənsən, Azərbaycan da sənsən. Balaca otağımda, böyük cahan da sənsən. Balaca otağımda, böyük cahan da sənsən. Allah bayramımızı hər dəyir, qüvvələrdə qazandırsın. Dövlətimizi, millətimizi, xalqımızı həmişə müzəffər eləsin. Çox sağ olun. Bir dəqiqə. Və onu da deyim ki, Yusif Nazim o qədər aktiv, o qədər işini bilən, o qədər, mən o qədər ona dərin minnətdarlığımı bildirirəm ki, bizim bu layihədə, inanın, müraciət edən kimi o qədər aktivliklə bütün şairləri göndərdi mənə. Baxdım, hamısı da istedadlı, gözəl şairlərdir. Ona görə mən dərin təşəkkürümü bildirirəm. Və Məhsəti Şairlər Məclisinin Heydər Zirvəsi diplomuna layiq görüldü şair Yusif Nazim. İndi şairlərimizdən şair dəvət eləyə bizim bu gözəl balalarımızı Rəsul Mehdi. Hər kəs salamlayıram, uğurlar arzu edirəm hər kəsə. Oğul şeirini səsləndirəcəm. Uğurlar belə. Gücü torpaq verdi, arxan el oldu. Alırsan nəfəsi vətəndən oğul. Alırsan gücünü vətəndən oğul. Kədər yox, şairlər xoşbəxtlik doğur. Sən düşmən hesabın çəkəndən oğul. Görmüşük su gedə, yer mərə qala. Qorxaqlıq yaltağa, güc ərə qala. Qoymadıq bir hesab məhşərə qala. Biz qurdun südünü əməndən oğul. Həm kədər, həm yasa batmış gül çiçək. Oyanıb yuxudan, yatmış gül çiçək, ətrinə min ətir qatmış gül çiçək. Qanınla sulanıb bitəndən oğul. Ətrinə min ətir qatmış gül çiçək. Qanınla sulanıb bitəndən oğul. Azərbaycan şeirini səsləndirdim. Hansı ki şeiri özüm qələmə almışam. Azərbaycan, ruhum sənsən. Gür çağlayan səsim sənsən. Dilim altda sözüm sənsən. Məmməd Araz sədasında oyaq vulkan. Səninləyəm, mən səninləm. Çək göylərə bayrağını, qoy səman da gözəl olsun. Vətənimin hər qarşı, qoy düşmənə qənim olsun. Xan bülbülün vətənində bülbüllər də susar oldu. Çeşmə başı, ulaq başı, sonalar da susar oldu. De gəl indi dil açıbdı lal sularım, gül açıbdı yomçalarım. Söz açılıb Natavandan, Qasım bəydən, Qarabağın şiirindən, qəzəlindən. Vətən, qurban andım sənə, ər oğlu ər, duam sənə. Minnətdaram tanrım sənə, əydirmədin qəddimizi. Axşam vaxtı uzaqlardan eşidilsin cəngi səsi. Ərşə qalxsın xanın səsi, Qarabağın şikəstəsi. Sən mənimsən. Məğrur dayan, Azərbaycan, səninləyəm. Təşəkkür edirik, təşəkkür edirik. İndi gəlsin bizə qiraət Ayturan Məmmədli. Salamlayıram hər birinizi. Bəxtiyar Vahabzadənin Azərbaycan şeirini səsləndirəcəm. Azərbaycan, adın oddur, özün işıq, sözün işıq. Biz də sənin bu müqəddəs torpağından boy atmışıq. Sənsən bizim bu dünyada məsləyimiz, amalımız. Yolumuza işıq satsın ulduzumuz, hilalımız. Nəfəsimiz Ulu Qorqud babamızın öz nəfəsi. Mahnımızda yaşar bizim babaların addım səsi. Bu torpaqda, bu diyarda, dünən vardıq, bugün varıq. Biz keçmişə güvəndikcə gələcəyə addımlarıq. Vətən, bizsiz də keçinər, keçinmərik biz vətənsiz.
Bu məramla boy atmışıq çənli bellər üstündə biz. Şəhidlərin qanı ilə yoğrulubdur torpağımız. Qəlbimizdə dalğalanır öz üç rəngli bayrağımız. Qardaşlıqdır şuarımız, biz həmişə əl tutanıq. Düşmən bizə əl uzatsa, düşmənliyi unudanıq. Qəlbimizdə bir vahiddir, güneyimiz, quzeyimiz. Vətən bizim namusumuz, biz vətənik, vətən də biz. Vətən bizim namusumuz, biz vətənik, vətən də biz. Durar haqla yanaşı. Şəhidlər, can şəhidlər. Yolu haqqın yoludur. Xalqın vuran qoludur. Hər insandan uludur. Şəhidlər, can şəhidlər. Qanlı qadalı aylar. Yurdumda qanlar ağlar. Köksümdə çox yaralar. Şəhidlər, can şəhidlər. Ayağa qalxdı ordum, bərk buladı boz qurdum, qələbə çaldı ordum, şəhidlər, can şəhidlər. İlk öncə hər birinizi salamlayıram. Mən Zahid Xəlilin Dəmir Yumruq şəhidlərdir. Ali baş komandanın bir söz qopdu dilindən, küçədə yer qalmadı cavanların əlindən. Damarda qan oynadı, gözlərdən o dələndi. İgidlərin qolunda əzələ girdələndi. Bu sözü eşitdilər, sel tək aşıb daşdılar. Elə bil döyüşə yox, toya çağırılmışdılar. Düşmənlərdən torpağı almağa gedirdilər. Vətən yolunda şəhid olmağa gedirdilər. Onların yollarını kənd, şəhər gözləyirdi, Ağdərə gözləyirdi, Kəlbəcər gözləyirdi. Bir canda bədənlər oyur-oyur oynadı, tüğyan etdi qanları, damarlarda qaynadı. Bilirdi, qarşıdakı bir zülümkar yağıdı, onu da bilirdi ki, indi qeyrət çağıdı. Cavan vardı, vətənə qurbanam deyə getdi, Evdə bir söz demədi, bir baş cəbhəyə getdi. Bilirdi, bu torpağın hər qarışı vətəndir. Göydə uçan böcəyi, otu daşı vətəndir. Göydə uçan böcəyi, otu daşı vətəndir. Təşəkkür edirik Gülnarə Əsədova. Salam, mən Əsədova Gülnarə, Azərbaycan Dövlət Pedagoji Universitetinin Şamaxı filialının İbtidai Sinif Müəllimliyi ixtisası üzrə 3-cü kurs tələbəsi, Qələbə və Ulu Vətənim şeir müsabiqəsinə Rahil Məmmədin vətən müjdəsini səsləndirəcəm. Güley Azərbaycan, gözlərin aydın, əzildi zəhərli ilanın başı, analar, bacılar, ağır deməyin, indi qismətimiz sevinc gözyaşı. Ey Şuşam, bir daha gözlərin aydın, sənə sahib çıxdı mərdoğulların. Adını tarixə yazdı hünərlə, dosta dost, düşmənə sərt oğulların. Gözəl Qarabağım, eynin açılsın, sən artıq deyilsən düşmən tapdağı. İndi al qoynuna zirvələrində, ulduzlu, hilallı, üç rəng bayrağım. Haçandır qoynundan uzaq düşmüşdük, səninlə həsrətin 30-dur yaşım. Hüsnünü görməyən fidan oğullar uğrunda qan tökür, şir tək savaşır. Sən də dön yurdundan perik düşənim, məhəbbət çiçəyim, xarı bülbülüm. Hələ yaraları təzə olsa da, bir ağız söyləsin, barı bülbülüm. Ali baş komandan, sən də var ol ki, qələbə sevinci yaşatdın bizə. Hünər tariximə yazdın adını, Sanki işıq verdin gözlərinizə. Ruhunuz şad olsun, şəhid oğullar. Dəniz tək çağladı vətən eşqiniz. Ölümün gözünə dik baxa-baxa, şəhidlik zirvəsi fəthetdiniz siz. Ey müzəffər ordum, eşq olsun sənə. Sən öz savaşınla tarix yaratdın. Verib qardaşlarla çiyin-çiyinə, qələb eşqilə mürada çatdım. Diqqətiniz üçün təşəkkürlər.
var. Həmişə bayrağımız yüksək zirvələrdə dalğalansın inşallah. Buyur Gülbahar. Bir əlimdə bayrağım, bir əlimdə silahım, dilimdə yurd nəğməsi, başım üstə Allahım. O mənim qibləgahım, o mənim səcdəgahım. Çox uzaqdan gəlirəm, çox uzağa gedirəm, Qarabağa gedirəm. O mənim sevdiyimdir, yanağında xalı var. O mənim dediyimdir, dodağında balı var. O mənim gördüyümdür, min bir cürə halı var. Yanğımı söndürməyə o bulağa gedirəm, Qarabağa gedirəm. Şuşadan at sallayıb düz Ağdama gələrdim. Cıdırından baxanda Laçınımı görərdim. Hər yan vətən torpağı, mən hər yana gedərdim. O dövrana qayıdıb, mən o çağa gedirəm. Qarabağa gedirəm, Qarabağa gedirəm. Ustad Arif, sənin də azalmasın həvəsin. Yenə oxu həvəslə, yenə gəlsin qoy səsin. Qarabağ torpağında, Qarabağ şikəstəsin. Səsimin zil yerindən oxumağa gedirəm. Qarabağa gedirəm, Qarabağa gedirəm. Təşəkkür edirik. Təşəkkür edirik, yayılaşın. Və bizə bu layihədə Şamaxı Mədəniyyət Mərkəzinin əməkdaşı, gözəl aktyorumuz, Ruslan Adgözəlov çox böyük dəstək oldu, çox böyük kömək oldu. Ruslan bəy, istəyərdim bir neçə kəlmə bizim layihəmiz haqqında, proqramımız haqqında söz deyəsən, buyur. Çox sağ olun, Cavar xanım söz verdiyiniz üçün. Mən də hər kəs salınıram, sizlərə bu gözəl yolda uğurlar arzulayıram. Maşallah izləyirik, gənclərimiz hər biri istedadlıdır. İnşallah həvəsdən düşməsinlər, belə də davam eləsinlər. Gənc şairlərimiz, qələmimiz var olsun. Elə iştirakçılarımız var ki, həm özləri yazır, həm özləri səsləndirir. Maşallah. Güzəl, Amma mən onlara demək istəyirəm ki, fəxr olmayan verin sizin şeirlərinizi, onu daha gözəl deyənlər çatdırsan, onda daha gözəl olacaq. Uğurlar arzulayıram bir daha. Təşəkkür edirəm və Ruslan bəy də Məsəti Şairlər Məclisinin fəxri Zeydər Zirvəsi diplomuna layiq görülüb. Ruslan bəy, buyur. Bir dənə xatirə rəsmi zəhmət olmasa. Təşəkkür edirəm. Mən kirayət ustaları var burada, qızlar. Hamınızı dəvət edirəm, çıxış eləməyənlər. Müsabiqəmizdə iştirak edənlər. Hər kəs gəlsin, zəhmət olmasa. Hər kəsə salam. Mən Şamax şəhər Məmməd Kərim bəy salonuna 6 saylı tam orta məktəbin 8 A sinif şagirdi Ağayeva Gülər. Şeirimin adı Şəhidlər Ölməz. Şanlı vətən, torpağına qurban olum. Əyilməyən, heyecalan bayrağına qurban olum. Hərəsi bir dastan yazan oğulların, İcidlərin, ərənlərin sırasına qurban olum. Dilimizdən heç düşməyən sözümüzsən. Ləyaqətim, and yerimiz gözümüzsən. Əslində sən, ey vətən, elə bizim özümüzsən. Rahat uyu, vətən oğlu, məzarına qurban olum. Ölümünlə gələcəyə heç sönməyən işıq satsın. Leyli Məcnun əfsanədir, şeiriyyətə sən yol açdın. Məğrur, icid duruşundan ürəklərə yol tapanım. Ən müqəddəs, ən şərəfli məqamına qurban olum. Zəfər çalan vətən oğlu, qeyrətinə qurban olum. Poladların gülüşündə,
mübarizlər baxışında yatan vətən. Gətirə gətirə, torpağına damla damla şəhid qanı hopan vətən. Gəlpə gəlpə yaralanan, hissə hissə sarıqlanan, zərrə zərrə bütövlənən, kafirlərin caynağından sıyrıq sıyrıq qopan vətən. Xudayarlar avazında dastanlara dönən vətən. Elçinlərin nəfəsində kəsi kəsi gülən vətən. Əhvalına yarı sevinç, yarı kədər qatan vətən. Dəli dəli yürəyində 30 illik arzusuna çatan vətən. Zəviyeva Zeynəb. Hayır. Müqəddəsdir vətənimin torpağı, istəməmək silsin bircə yarpağı. İstər əv xoş olsun vətən növrağı, ömrümüzə bir bəzəkdir bu. Müqəddəsdir vətənimin torpağı, istəməmək silsin bircə yarpağı. İstərəm xoş olsun vətən növrağı, ömrümüzə bir bəzəkdir bu torpaq. Hər qarışı bizə doğma əzizdir, yetirdiyi nemətləri ilə əzizdir. Suyu safdır, birincidir, təmizdir, ömrümüzə bir bəzəkdir bu torpaq. Yer altında, yer üstündə qızıl var, vətən darda ürəyimi sızıldar. Bu torpağı mən istədim bəxtiyar, ömrümüzə bir bəzəkdir bu torpaq. Bəli, bizim Zeynəbimiz biraz həyəcanlıydı, olur belə şeylər. İnşallah keçəklər. Şimdi gözəl qızımız gəlsin, sən özünü təqdim elə. Mən Muradova Nicar, sizlərə Zəfər şeirini səsləndirəcəm. Hak deyənlər hak yolunda azdılar, tarix boyu sənə quyu qazdılar. Oğulların şanlı tarix yazdılar, bu zəfərin mübarəkdir ey vətən. Qürurluydu bu Qarabağ səfəri, bu torpağın hər oğlu, hər nəfəri. Qanımızla qazanmışıq zəfəri, bu zəfərin mübarəkdir ey vətən. Şuşamızda dağlar başı dumanlı, daha bir də kimsə olmaz cümanlı. Qazin rəşadətli, şəhidin şanlı, bu zəfərin mübarəkdir ey vətən. Xarı bilbül durar duyaz səcdənə, dursan mini yenə də az səcdənə. Dayanıbdır bütün Qafqaz səcdənə, bu zəfərin mübarəkdir ey vətən. Təşəkkür edirik. Mən indi Səbinə Salmanlı dəvət edirəm. Gözəl qızımızı, gözəl yazarımızı. Buyur gözəl qızım, sən öz şiirindən inanıram ki, tamaşaçıların qəlbinə yol tapacaqsın. Qiraətdən kimsə qaldı mı dostlar? Qalan var mı? Kimsə şiir oxuyub? Hə, sən qalmışsan. Gəl buraya, sən də gəl. İndi gözəl qızımız yekunlaşan kimi sən deyərsən. Zəfər torpağı şeirini səsləndirəcəm, özümə müəllif oldum. Günəş saçıb şüaların bu dağların yamacına, sanki gəzir bu elləri çatıbdır öz amacına. Bulutlar da bəzək verir, elə bil ki nəsə deyir, bəlkə zəfər müjdəsini xəbər verir Azərbaycan torpağına. Ağaclar da oyanmış, yarpaqlarsa yamyaşıl, çəmənlərsə gülçiçəklə bəzənmiş. Təbiətimiz sevincdən gözəlləşmiş, çünki artıq bütövdü vətənimiz, azad oldu kəndimiz, şəhərimiz. Bu bizim üçün ən böyük qələbədir, çünki vətən neçə-neçə igid verdi, 3000 nəfər, 4000 nəfər şəhid verdi. Bu sadəcə bir can deyil, 1000 arzular ölümüydü. Hər bir can öz ürəyində çox arzular bəsləyirdi. Uşaqlar isə şəhid olmuş ataların səsləyirdi. Şəhid ruhu gəlirdi öz məzarına, deyirdi qalx, çıx düşmənin qabağına. Bilmirdi ki, yoxdur daha onun cismi. Ağlayan bir səs duyunca
gördü orada anasını. Başın qoyub məzarına səsləyirdi balasını. Şəhid ruhu anasını qucaqladı. Ana isə hiss etmədən hey ağladı. Axı ruhun gəldiyini necə bilsin? Qucaqlayan balasını necə görsün? Bilsə məgər bağrına basmazdı mı? Can deyərək onu qucaqlamazdı mı? Ancaq onu hiss etmədi. Bilirdi ki, balası həp yaşayacaq vətənpərvər insanların ürəyində, neçə-neçə şairlərin sözlərində. Ancaq onun öz yanında olduğunu anlamırdı. Şəhid ruhu hər bir şeyi anlamışdı. Anladı ki, öz bədəni bu torpağın altındadır. O torpaq ki, şəhid ruhu onun üçün döyüşmüşdü. Bu torpaq üçün öz canından da keçmişdi. İndi torpaq onu alıb qucağına. Ana torpaq, bərk qucaqla şəhidləri, sənin üçün candan keçən igidləri.